ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله صلى الله عليه وعلى اله واصحابه ومن تبعهم باحسان الى يوم الدين. اما بعد Deməli qardaşlar, uca Allahın müvəffəqəti ilə biz bu gün İmam Ən-Nəvaviyilə rəhimullahu anın 40 hədsinin 20-ci hədsini oxuyacağıq. Deməli İmam Mənnaviyə rəhimullahu fəvru ki el-hədisul 20. 20-ci hədis. Ən Abi Məsrudin Ukba ibn Amr el-Ənsari el-Bədri rəziyallahu anhu qald. Abu Məsrud Ukba ibn Amr el-Ənsari el-Bədri rəziyallahu deyir ki, qala Rasulullah sallallahu alayhi və sallam Peygəmbər sallallahu alayhi və sallam belə dedi: "İnne mimma adrakannasu min kalamin nubuwwatil ula iza lam tastahi fasna ma'shit." İnsanların ilk peyğəmbərlikdən idrak etdikləri, öyrəndikləri, eşitdikləri bir kəlimə var ki, o da "Əgər utanmırsansansa, istədiyini et. Əgər həyət etmirsənsə, utanmırsansansa, istədiyini et." Rawayu'l-Bukhari. İmam Buhari rəhimuhu bərisi rəvayət eləyir. Burda qardaşlar, yəni insanların dərk etdiyi derin deyəndə ədrakənnəs, yəni onların ilk peyğəmbərlikdən, ilk ilk peyğəmbərlərdən gördükləri, eşitdikləri, onlardan öyrəndikləri bir kəlimədir bu. Və Şeyx Abdurəzaq Hafizəllahu buyurur ki, burdakı əlifləm, en-nubuvvada ki, əlifləm ona dələt edir ki, bu bütün peyğəmbərləri əhatə eləyir. Və bu Onların hamısına xas bir xislət idi. Yəni bütün peyğəmbərlər bu kəlməyə dəvət elib, bunu insanlara bildiriblər ki, yəni əgər utanmırsansansa, istədiyini et. Sonra başqa hədisi gətirir. Şeyx Abdurəzak deyir ki, "Əl-i iman bid u bidu'ul masabun şu'bə." İman 70 və bir neçə şöbədən ibarətdir. "Vel hayā'u şu'batum minəl iman." Və həyə də imandan bir şöbədir. Baxın qardaşlar. Həyə imandən Bir şöbədir. Yəni iman 70 və bir neçə şöbədən ibarətdir və həya da onlardan bir şöbədir. Və həyanın yeri də qəlbdir. Həyanın yeri qəlbdir. Həya qəlbi əməllərdəndir. Qəlbi imanın şöbələrindən. Bax, qəlbi imanın şöbələrindən biridir. Əgər qəttə imanın həmən bu şövbəsi olarsa, əzalar da buna tabe olar. Əzalarda da bu üstün gələr və insan doğru istiqamət üzrə olar. Yox, əgər qəlbdə imanın həmin bu şövbəsi olmazsa, yəni iman 70-dən çox şövbədən ibarətdir. Amma bu şövbə çox mühümdür, yəni. Əgər bu şövbə qəlbdə olmazsa, qəlbi iman da bu şövbə olmazsa, əzalara təsir eləyər və bu insan üçün böyük şərlərin və fəsadin qapısı olar. Bu şövbə olmazsa, insan üçün böyük şərlərin və fəsadin qapısı açılır. Allah qorusun. Və Şeyx Abdulmus Sinelabad Hafizullah bu əcsin şəriində buyurur ki, bu deyir, hədis ona dərat edir ki, əslən, əslən. Həya mənduh, yəni təriflənən gözəl bir şeydir. İnsanda həyanın olması təriflənən bir şeydir. Necə ki, deyir, o bizim bu şəriətimizdə mənduhdur, təriflənəndir, gözəldir və eləcə də bizdən öncəki şəriətlərdə də bucür olub. Bizdən öncəki şəriətlərdə də həya gözəl olub, təriflənən olub. Və həmçinin bu Həman bu üstün əxlaq olan, gözəl əxlaq olan bu hə bu həya peyğəmbərlərdən bu günə kimi bizim ümmətə kimi əl miras qalan, əsrdən əsrə dövr edib insanlar arasında bizə kədər gəlib çıxan dəyərli bir əxlaq nümunəsidir. Hədisdə deyir ki, peyğəmbər sallalləhu əleyhi və səmməni, əgər utanmırsansansa istədiyini et. Əgər də şərən həman bu iş məmmu olan bir işlərdən deyəsə, yəni şərən dinimizdə qadağan olan bir işlərdən deyilsə, yəni bu ibahədir, yəni icazəlidir bu. Yəni, Həmen o işi görmək icazəlidir. Yəni istədiyini et bu mənanəyə gəlir. Yox, əgər bu əslən dinimizdə qadağan olan bir şeydəndirsə, artıq burada utanmırsansansa, istədiyini et təhdid mənasındadır. Burada təhdid mənasındadır və indi şeyx burada İbn Raci İbrahim olan təfsilatını gətirir bu məsələdə. Deyir ki, İbn Raci İbrahim olan cəmi ulum və hikəmdə ənnə mimma adrakən-nəsu min kəlamin-nəvətil-əula yani hər peyğəmbərlikdən insanların əldə etdiyi, insanların dərk etdiyi, öyrəndikləri bu kəlimələr ki var. Burada deyir işarə edir ki peyğəmbər sallallahu əleyhi və səlləm, yəni bu bütün qədimdən bəri peyğəmbərlərin nədir? kəlamı olub və insanlar bunu öz aralarında danışıblar, dolaşıb, dolaştırıblar. Əsrdən əsrlə dolaştırıb və bu günə qədər gətirib çıxardıblar. Yəni bu insana rəsilə məşhur bir kəlimə olub. Əgər utanmırsansansa istədiyini et. Və bunun davamına getməmişdən qabaq həya, həya haqqında burada Peyğəmbər sallallahu əleyhi və səlləm çox əzəmətli bir hədisi var. İstəyirəm onu oxuyum. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bir gün buyurur ki, səhabələrə: "İstəhyu minəllahi haqqal həya." Allahdan haqqı ilə həya edin deyir. Allahdan haqqı ilə həya edin. Gönə səhabələr deyirlər ki, ya Rasulullah inna la nestahi walhamdulillah. Biz həqiqətən Allahdan həyə edirik. Allah həm də olsun, biz yəni həyə edirik Allahdan. Allaha qarşı həyalıyıq. Və peyğəmbər sallallahu əleyhi və səlm deyir ki, leysa dealik, o deyil. Sizin nəzərdə tutduğunuz deyil yəni, walakin al-istihya min Allah haqqa al-haya an tahfaz ar-ra'sa wa ma wa. Amri Allahdan haqqı ilə deyir həyə etmək. Başlı və ona tabe olanları həfsələməkdir, qorumaqdır. Wa tahfazul batna və ma hawa. Və bətni insanın yəni daxilini və onun əhatə edənləri, ona, ona tabe olanları, ona aid olanları qorumağındır. Val tadkurul mauta wal bila. Ölümü və ölümdən sonrakını, axirət həyatını e, xatırlamağındır. Wa man arada al axirata tarakazina dunya. Kim axirəti dil istəyərsə dünya zinətini tərk eləyər. Fə mən faələ zəlikə fəqat istəhya minəllahi haqqa l-haya. Kim də bunu edərsə, Allahdan artıq o haqqı ilə həya etmiş olar. İndi burada baxın qardaşlar, bir neçə məsələ keçir və peyğəmbər sallallahu əleyhi və səlləm burada deyir ki, enta hfəzə rəs və məruə. Bu nə deməkdir? Başı və başa aid olanları qorumaq. Baş, yəni burada birinci Həmen o başı, yəni Allahın sənə verdiyi o başı Allahə itaatdə işlətməlisən. Allahdan başqasına səcdə etməməlisən, Allahdan başqasına boyun əyməməlisən, eləcə də həmen o başı Allahın yaratdığı məxluqata qarşı təkəbbürlüklə qaldırmamalsan. Başı qorumaq budur. Başı qorumaq, yəni o başı Allahın qarşısında əyirsən, Allahdan başqasının qarşısında əymirsən, eləcə də Allahın məxluqatına qarşı təkəbbürlüklə o başı qaldırmırsan. Vasodiki və ma va və həmcinin başa aid olan şeyləridir. Başın daxilində olan şeylər də buraya daxildir. Yəni e, başa nə daxildir? Məsələn, gözlər, qulaqlar, düzdür? Burun, ağız, dil. Başa aid olan hər bir şey də buraya aiddir. Və sonra deyir ki, və təhfazul batnə və ma həva. Daxilivə və ona da aid olan hər bir şeyi. Yəni burada deyir, məsələn, insan nə edir? İnsan daxilini haram yeməklərdən qoruyur. Yani, məsələn, insanın daxilinə, öz daxilinə haram hər hansı bir şey e, qəbul eləmir. Haram hər hansı bir şey yemir. Və həmçinin daxilə aid olan digər bir şeylər də buraya daxildir. İnsanın bədəninə, daxilinə aid olan hər bir şey buraya daxildir. Əzalar da buraya daxildir. Qəlb, həmçinin yenə də əllər, ayaqlar və s. İnsanın bütün üzvləri buraya aiddir. Və sonra buyurur ki, "Vəltaz kuril maut." Ölümü deyir xatırlamağın, ölümü xatırlama, yəni ki, ölümü xatırlılırsan, yəni bu dünyanın fani olduğunu anlayırsan. Yəni insan dərk edikən, yəni, ölümü xatırlamaq nədir? Yəni bu dünya fanidir. Sən bir gün öləcəksən və bu dünyada əldə etdiyin hər bir şey burada qalacaq. Bunu xatırlıyırsan. Sonra nə deyir? "Və bilə". Və bu da yəni ki, axirətə aiddir. Yəni ölümü xatırlılırsan və bundan sonra ölümdən sonra olacaqlar haqqında düşünürsən. Yəni ki, sən e, bununla nə edirsən? Ölümdən sonra olanları düşünürsən. Və söylədi ki: "Man arad al-akhirah kim axirəni, axirəti istəyərsə, axirət diyarını istəyərsə, orada olan xeyirləri istəyərsə, tərəkə zinətə-dunya." Dünyanın zinətini tərk eləyə. Dünyanın zəminətini tərk elə. Niyə? Şeyx Əbdurrazak buyurur ki, çünki deyir dünya əslən, yəni şəfəflərlə doludur. Dünyada Şəhvətlər var, insanı axirətdən uzaqlaşdıracaq. Çox şey var və ona görə də axirət tələbi ilə axirəti istəməklə bir yerə çox vaxt cəm olunmur. Bunu cəm eləmək çətindir. Ona görə əgər kim axirəti istəyirsə, dünyanın o zinətini, onu aldadan o bərbəzəyini nə edir? Tərk etməlidir. İnsan yəni bütün orqanlarını, bütün əzalarını bunun üzərinə bina etməlidir. Bunun üzərində yəni yaşatmalıdır. Necə ki şeyx buyurur ki, deyir insanın gözləri, məsəl burda deyir ə an tahfuz ar-ras başı qorumaq və məvə və onun ə, ə, əhatəsində olan şeyləri başa aid olan şey. O nədir? Onlardan biri ən mühümlərindən biri gözlər. Qulaqlar. Ən mühümü gözlərdir. Ən mühümü gözlərdir. Çünki deyir, qədimdən deyir, alimlər həmişə deyirdilər ki, gözlər qəlbə açılan pəncərələrdir. Fikir ver. Ən mühüm insanın bədənində ən mühüm yer nədir? Onun qəlbi və gözlər də o qəlbi açılan pəncərələrdir. Əgər insan gözünü qorumasa, haramlara baxsa, batil işlərə baxsa, artıq bu insanın qəlbinin addım-addım xəstələnməsinə aparan bir yoldur. Əgər sən gözlərini qormursansansa, qəlbi açılan ən böyük, belə deyək ki, qəlbə birbaşa təsir edən e, gözlərdir. Qulaqdan da, dildən də Ən güclü təsir elədi gözdür. Çünki göz baxır bir bir anda onun qəlbinə təsir edir. Buna görə həmişə gözü insan daha şiddətlə qorumalıdır və bu halda Allah az vəcələ İsra surəsinin 36-cı ayəsində buyurur ki: "Və təq fima leysə leke bihi ilm. İnə-s-səmə və-l-basar və-l-fə'ad kullu ulai'ka kənə anhum məs'ula." Haqqında elmin olmadığı bir işin dalınca getmə. Çünki qulaq, göz və ürək Bunların hamısı sahibinin əməlləri barəsində sorğu-sual olunacaq. Təsəvvürlə görürsən, burada nə deyir hədisdə? Başını qoru. Başına aid olan şeyləri qoru və ayədə də deyir ki, göz, qulaqlar və bunlar hətta qəlb, bunlar hamısı sorğu-sual olunacaq. Və gözdən keçir birinci. Birinci gözdən, qulaqdan qəlbi enir və qəlbdəməyən bir batil fikirlər, batil bir mənzərələr formalaşır və o insanın qəlbinin enir xarab elə. Necə ki başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm necə buyurur? Ələ və inna fil casədi mudğə. Bilin ki, qəlbdə bir ət parçası var. Bir ət parçası var. İdə saləhət saləhəl casədu kullu. Əgər o islah olarsa, bütün bədən, bütün cəsəd islah olar. İdə fəsədət fəsədəl casədu kullu. Əgər o ifsad olarsa, xarab olarsa, bütün bədən, bütün cəsəd nə yə? xarab olar. Ona görə yəni bax bu belə deyək ki, ə qəlb deyəndə, insan qəlbini qorumaq deyəndə, qəlbini hiss etmək, qəlbini salih etmək deyəndə sadəcə qəlbin özü burada nəzərə tutulmur. Yəni qəlbi sən necə qoruya bilərsən? Qəlbiə aparan yolları qorumaqla, qəlbiə aparan kanalları qorumaqla. Bax göz görürsən, deyir birbaşa qəlbiə açılan nədir? Pəncərədir. Sən həmin o pəncərəni qorumalısan. Qəlbini qorumaq istəsənsə, ora aparan yolları qorumalısan, qulaqlarını qorumalısan. O qulaqlardır, gözlərdir, bəli, dilinlə başqa sözlər, haram olan sözlər danışmamalısan və bunun nəticəsə sənin qəlbin qoruna bilər. Yoxsa sən qəlbimi qoruyuram deyirsən, mən qəlbime heç nə salmıram deyirsən, amma muharramatlara baxırsan, haram olan şeylərə baxırsan, düzdür? Artıq sənin qəlbində hər dəfə ordan nöqtələr düşür, qara nöqtələr düşür, sən qəlbi qoruyanmazsan. Qəlbə gedən o, o kanalları qorumalısan ona görə. Həmçinin qulaq da buna aytdı qardaşlar. Uca Allahdan dilərəm bizləri, e, qəlbimizi və qəlbimizə aparan o yolları qoruma və müvəffəq eləsin. Onlardan da ən mühüm nədir? Gözlər. Gözlər, insanın gözləri qəlbi açılan pəncərə. Bəzən o insanlar deyir, qəlbi açılan pəncərə deyən insanın qəlbi gözündə. Bəzən bunu biraz tərstdən Başa düşülür. Yəni ki, insanın gözünə baxırsan, sanki sən düzdür, burada da bir müəyyən bir dərəcədə şey var. İnsanın gözündən bəzən oxuyursan onun qəlbindən bəzən keçən nə fikirləşir. Gözdən insan bəzən ələ verir. Amma bunun obsi tərəfini fikirləşmək lazımdır. Yəni ən çox təsirli olan bir var. Qəlbdə olanı üzə verir gözlər. Düzdür, qəldə olanı dillə insan ən çox verir, amma gözlər də onu ifadə edir. Hətta dili ilə yalan desən belə gözlər nə edir? Onu təsdiqləyir və ya həqiqətə yalanlayır dilindən dili. Biz bunun içəri gedən tərəfi ilə daha çox məşğul olmaq. Çünki əgər sən içəri gedəni qorusan, gözdən içəri gedəni, qulaqdan içəri gedəni qorusan, oradan ancaq gözəl şeylər çıxacaq. Sən əgər bir qabla ilə doldurarsansə, oradan ancaq onu çıxaracaqsan, düzdür? Ona görə qəzvi qoruyursan, qulağını qoruyursan, qəlbini gözəl şeylərlə doldurursan və nəticədə sənin artıq o ə, dilindən də gözəl şeylər çıxır. Və Şeyx ə, İbrahim Əbrahimullah buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu sözü ki var. Məşid, əgər utanmırsansansa istədiyini et. Bunu deyir. Bu sözün deyir 2 mənası var. Bu sözün 2 mənası var. O mənalardan biri odur ki, burada istədiyini et deyəndə, yəni bu əmr mənasında deyil ki, yəni nə istəyirsən, onu et. Bunun mənası əslində deyir qınamaq və qadağan etmək mənasındadır. Qınamaq və qadağan etmək mənasındadır ki, bunun da deyir 2 yolu var. Qınamaq mənasının Deyir, yəni ki əmr mənasında deyil, yəni istədiyini et. Nə istəsən et. O mənasında deyil. Tam əksinə, bu deyir qadağan və qınamaq mənasında. Necə? 2 yolu var. 2 yolla qınamaq var. Birincisi odur ki burdakı əmr təhdid və vəid mənası, hədə mənasında da təhdid və vəid. Yəni o deməkdir ki, əgər səndə həya yoxdusa, həyan yoxdusa, istədiyini et. Həyan yoxdusa istədiyini et. Onsuz da Allah sənin cəzası verəcək. Onsuz da Allah bu etdiklərinə görə sənə onun qarşılığını verəcək. Necə ki ayədə gəlir. İ'malu məşitun. İnnehu bimə təaməlun basir. Nə istəyirsənsə edin. O həqiqətən sizin etdiklərinizi görür. Bax görürsən. Allah azəvəcə deyir: "Nə istəyirsiniz edin. O sizin həqiqətən o sizin nə etdiklərinizi gör." Fussilə surəsi 40-cı ayə. Və həmçinin Allah azəvəcə başqa ayədə buyurur ki: "Fəbudu məşitun min dûni." Ondan başqa istədiyinizə ibadat edin. Və burada biz necə başa düşürük? Yəni Allah azza vəcələ bizi şirkə əmr eləyir. Şirk etməyimizi əmr eləyir. Xeyr, Allah azza vəcələ şirk etməyi qadağan edir və Allahın ən böyük etdiyi haram nədir? Şirkdir. Ən böyük zülmdür. Burda nə, nə mənanədədir? Yəni ki, siz etdiyiniz həmin o şirki edin. İstədiyiniz Allahdan başqa istədiyinizə ibadat edin və mən bunun hesabını yəni soracağam sizdən. Mən bunun hesabını sizdən çəkəcəm və buna görə sizi cəzalandıracağam. Və bunun mənası bax budur, təhdid mənasındadır. İstədiyinizə ibadət edin. Mən sizin cəzanızı verəcəm. Burda da hədisdə də əgər utanmırsansazsa istədiyini et. Yəni istə, utanmırsansazsa istədiyini et. Unsuz da həyətsiz insan, əgər onun həyası yoxsa istədiyini edəcək, Allah da cəzasını verəcək. Unsuz da bütün əməllər hirs olunur, qorunur və Allahu Zəvəcələ onun hesabını mütləq çəkəcək. Bu birinci tərəf. Bizim tərəf nədə? Təhdid və hədə mənasıdır. İkinci o, odur ki, burada deyir, sıyğası gələn o, o peyğəmbər sallallahu əleyhi və səlləmin ləfzi əmr formasındadır, forma olaraq əmr formasındadır, amma xəbər mənasındadır. Əmr formasındadır, amma xəbər mənasındadır. Bunu da necə başa düşürük? Yəni əgər insan həya etmirsə, əgər onda həyası yoxdusa, istədiyini edəcək. O. Həyası yox əmr formasındadır. Utanmırsansa istədiyini et. Əmr formasında amma mənası xəbərdir. Yəni insanda həyası yoxsa, utanmırsa, onsuz da istədiyini edəcək. Həya da onun qarşısını alan və insanın yəni münkər, çirki, murdar işləri etməsinə əngəl olan onun Allahın ona qoyduğu, həmin imanın şöbələrindən bir şöbə olan bax həyadır, qəlbi əməllərindən. Amma həmin bu şöbə, bu iman ə imanın bu şövbəsi, bu həyə insanda olmazsa, o artıq bütün fahiş və münker işlərinə nəyinəcək, düşəcək. Və ona mane olacaq bir həyası çünki olmayacaq. Necə ki peyğəmbər sallallahu əleyhi və səlləm hədislərindən birində buyurur ki, "Mən kədəbə əleyya fəliyətəbəu məqədəhu minənnar." Kim mənə mənim adımla yalan danışarsa, odda olan, o oturacağın odda olan o yerini hazırlasın. Bax, əmr formasındadır. Əmir format ki, mənim adımdan yalan danışarsa, cəhənnəmdə olan, o, odda olan yerini hazırlasın. Forma əmir formasındadır, düzdür? Amma burada nədir? Mənası xəbərdir. Yəni ki, mənim adımdan yalan danışacaqsa, artıq onun cəhənnəmdə olan yeri hazırdır, yəni. Və başqa bu hədisin başqa bir ləfzində yeriki mən kədəbə əleyh mutaammidən bilərəkdən yalan danışarsa burdakı yəni Allah, Allah Rəsulunun adından yalan danışmaq yəni danışmaq yəni bilərəkdən bilə-bilə Allahın Rəsulunun adından yalan danışmaq uydurmaq və insanları bunun yolu ilə azdırmaq çünki insanlara deyəndə ki bu sözü peyğəmbər deyib sallallahu alayhi və sallam və insanlarda bu, bu sözə qarşı iqbal yaranır qəbul eləyir insanlar Bunu e, hök olaraq Allahdan olan bir vəhy olaraq qəbul eləyirlər. Niyə? Çünki "Və mayeən tekuənil hawa in huwa illə vahyuhu." O, nəfs istəyinlə danışmır. Onun danışdığı ancaq ona təlqin edilən vəhid. Və insanlar bu tərbiyə üzrə böyüyüblər. İnsanlar bu tür tərbiyə üzrə yetişdirilmiş müsəlmanlar. Və bir kəsin deyəndə ki, bu peyğəmbər sallallahu əleyhi və səlləm sözüdür. Artıq neylər insanlar ona etibar elirlər, ona əməl elirlər və sən də peyğəmbər sallallahu əleyhi və səlləm adından yalan danışana bax, bu cür təhlükəli bir iş görmüş olursan. Ona görə də cəzası nədir? Bax, bu cür şiddətlidir. Peyğəmbər sallallahu əleyhi və səlləm adından yalan danışmaqla başqa bir kəsin adından yalan danışmaq eyni deyil. Çünki peyğəmbər sallallahu əleyhi və səlləm adından danışılan hər bir şey Allah əziz və cəlləyə nisbət olunur, şəriətimizə nisbət olunur, dinimizə nisbət olunur. Ona görə çox təhlükəlidir. Ona görə də bax bu gün Məsələn, bəzən görsən, məsdəri, mənbai bilinmir, səhihdir, zəifdir və s. bir dənə hədisdir. Qəidarası Allah rəsulullah belə dedi deyib, heç bir mənbə, heç bir məsdər, heç bir alimin bu hədis haqqında e, səhihliyini bildirməyi yoxdur. İnsanlar bunu yayırlar. Bu əslində nədir? Böyük bir xətadır. Böyük bir xətadır. Əsl odur ki, peyğəmbər sallallahu əleyhi və səlləm adından sənə bir söz deyilirsə, onun səhihliyini bilənə qədər onu yaymaq olmaz. Əsl budur. Çünki bu o qədər qəd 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 yalan danışan var ki, peyğəmbər sallallahi əynin adından. Sən yaymaq istəyirsəsə mütləq onun səhihliyini öyrən, sonra yay. Yoxsa hətta bilmədən yaysan belə səhlənkarlığından bunu etdiyinə görə Allah azza vəcəl də səni cəzalandıra bilər. Allah qorusun. Və yaxud da ki, kimlərin isə azmasına səbəb ola bilərsən. Ona görə hədis mövzusunda qardaşlar bucür həssas davranmaq lazımdır. Səhihliyini bilmədiyin bir hədisi ümumən bu bütün sözlərə onsuz da aiddir. Doğru olmayan bir şey. Onsuz da sən yaymamalısan bundan həzər etməlisən. Amma peyğəmbər sallallahu əleyhi və səlləm adından olan hədisləri, sözləri yaymağa daha da ciddi yanaşmalısan, daha da şiddətlə bu işdən çəkinməlisən. Və bu bu günlərim insanların yəni ki, Allah qorusun, səhlənkər yarışdığı mövzulardan biridir, qardaşlar. Və burada da peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim mənim adımla yalan danışarsa, cəhənnəmdə yerini hazırlasın. Və burada əmir formasındadır, amma məna nədir? E, mənası nədir? Xəbər mənasındadır. Xəbər verir peyğəmbər sallallahu əleyhi və səlləm. Kim yalan danışacaqsa mənim adımla, bilsin ki, onun cəhənnəmdə yeri hazırdır. Cəhənnəmdəki yerini hazır bilsin. Burada da əgər utanmırsansə istədiyini et. Yəni utanmırsansə sən onsuz da istədiyini edəcəksən. Və bu, yəni ki, bu, bu bu izaha görə, yəni məsələn də Allah Subhanahu və təala sənin cəzanı ona görə verəcək. Bu deməli, birinci rəydir, qardaşlar. Birinci rəy, ikinci rəydə nədir? Əgər utanmırsansansa istədiyini et. Bu nə deməkdir? Yəni sən həmin bu etmək istədiyin işdən və ya demək istədiyin həmin o sözdən zahirən utanmırsansansa, yəni ki, həmin o iş əslən utanılacaq, nə Allahdan, nə də insanlardan utanılacaq bir işdə isə, gözəl bir işdir, itaatlərdəndir, təriflənən bir işlərdəndir. Deməli, sənin bunu etməyində bir problem yoxdur utanmırsansə, yəni ki, utanılacaq bir şey yoxdusa. O deməkdir ki, sənin həyan yoxdur. Onsuz da utanılacaq bir şeydən də utanmırsan. Yox, bundan getmir söhbət. Şərən, də dinimizcə bu işdə işte problem yoxdusa, təriflənən bir işdirsə, itaatdirsə, icazəli olan bir işdirsə Və onsuz da sən buna görə insanların kəsinə utanmazsan ki. Nə insanlardan utanmazsan bu şeyi görməyə görə, nə də Allahdan həyətməsan və bunu edə bilərsən. Bu da ikinci mənasıdır, qardaşlar. Və bir çox alimlər də yəni ki, bu cür izah eləyiblər bu yəni ki, hədisin bu ləfzini. Yəni ki, əslən yəni itaat olunan gözəl işlərdə nədir? Əxlaqa da uyğun olduğu üçün dinimiz başdan ayağa gözəl əxlaq üzrə olduğu üçün bizim dinimizdə utanılacaq bir şey yoxdur. Və burada bir məsələ də var, qardaşlar. Bəzən biz Bir şeyin 100% dinimizdən olduğunu bilirik, amma bəzən imanımızın zəifliyindən, təvəkkülümüzün zəifliyindən o işdən utanırıq və insanlar içərisində o haqqı deməkdən və izhar eləməkdən bəzən utanırıq. Və bu qınanılındır. Bu cür həya qınanılındır. Sən Allah haqqı deməkdən utanmaz. Əgər bir yerində, bir yeridirsə, uyğun bir şeydirsə, sən öyləməsən. İnsan Məsəl üçün namaz qılmağa görə sən niyə görə utanmalısan ki? Oruç tutmağa görə niyə utanmalısan ki sən? Ramazan orucudusu, sən tutursan, əksinə bunu bəyan elə. Bu sənin üzərinə fərz olan orucdur. Düzdür? Bunu gizlətmək nədir? Doğru deyə, buna görə utanmalı deyilsən. Və ya xuddakı saqqala görə Bu sənin peyğəmbərin sallallahu əleyhi və səlləm əmridir, Allahın vacib latlarından. Sən buna görə utanmalı deyilsən. Və isbal bəzi qardaşlara vəssisə gəlir ki, mən ə, topuğum paltarımı topuqdan ə, topuqdan saxlayanda qıraqdan utan ayıp kimi görsənir və insanlar buna başqa cür görə və həyə eliyir yəni insan. Bu cür bu cür həyə məmduh təriflənən həyə deyil. Bu əksinə nədir? Qınanılan həyədir. Əgər bir şey bizim şəriətimizdə varsa, onu etməkdən həyə etmək olmaz qardaşlar bu qadağandır. Və sonra şeyx buyurur ki İbn Əcəbrahimə vəlla da davamında buyurur. Və şeyx Abdulmohsin Əlbati Hafizə vəlla da onu gətirir. Deyir ki, həyə özü də iki növdür. Həyə özü iki növdür. Birincisi odur ki, Allahın insana fitrətən yaradılış baxımından insana həyalı yaratmasıdır. Bəzi insanlar olur ki, fitrətən Yaradılış baxımından o həyalıdır. Belə insanlar var. Bu gözəld, təriflənəndir. Bu nədir? Həyanın e, və gözəl əxlaqın növlərindəndir ki, Allah onu elə yaradılış baxımından əxlaqlı eləyib. Necə ki, peyğəmbər sallallahu əleyhi və səmm hədisdə buyurub: "Əl-həyə, əl-həyə ulə yəti illə bi xeyr." Həyə ancaq xeyir gətirər. Həyə ancaq xeyir gətirə. Həyadan bizə zərər gəlməz. Fitrətən insan həyalıdır, qoy həyalı da olsun. Onun həyasını pozmağa çalışma. Yəni bu bu cür həyalı olması fitrətən onun həyalı olması onu pis işləri görməyə, münker işləri görməyə mane olur. Fitrətən onda bu hə həyəy var. Və üstün əxlaqlara yönəlir. Yəni imanın bu şöbəsi onda fitrətən var. Və ikinci növü isə bax bu həyanın birinci növüdür ki, əvvəldən fitrətən bu var. İkinci növü də odursa, odur ki, odur ki, müktəseb, sonradan qazanılan. İnsan Allahın şəriətini öyrənir, əmrlərini öyrənir, qadağalarını öyrənir və Özü özlüyündə bunu nə edir? Soradan bunu qazanır. Bu həyânı nə edir? Qazanır Allahın müvəffəqiyyəti ilə. Allahın Allahı tanımaqla, Allahın əzəmətini, onun qullara yaxınlığını görməsini, eşitməsini harda olursunuz? O olun. Allah sizinlə bərabər, yəni Allah sizinlə elmi ilə, görməsi ilə, eşitməsi ilə bərabərdir. Bunu insan artıq ə, biləndə, dərk eləyəndə nə eləyir? Onda o həyə yaranır. Allahın izni ilə o həyânı o qazanır. Bu da nədir? Elmdir. Elminin fəzilətləri çoxdur, səmərələri çoxdur. Və o da həyanın da yaranmasında, insanın həyalı olmasında, həyanı sonradan qazanmasında nədir? Elmin səmərəsidir. Sən Allahı tanıyırsan, Allahın sifətlərini bilirsən və ondan sonra həmen o uca Allahdan həyə aləyirsən. Hər hansı bir məsələ üçün günah etməkdə. Və nəticədə səni nəyinə xeyirə yönədir bu? Və bu da nədir, qardaşlar? İnsanın həyalı olmasa səbəblərdir. Hansı ki, məsəl üçün insan bilir ki, Allah azze və cəllə onun gözlərinin də baxdığı yerləri görür, qulaqlarının eşitdiyi yeri gör, eşidir, bilir, qəlbindən də keçirənləri bilir və bunu dərk eləyib insan düşünəndə daim nəyir? Həyəli olur. Bu da deməli nə? Həyanın 2 növüdür. Birincisi fitrətən həyaldır. Bu nə gözəl. Fitrətən Allah ona həyanı qoyub belə bir həyalı insan olub. Hətta səhabə haqqında peyğəmbər sallallahu əleyhi və səmmdə bu tərif edir. O fitrətən həyalı idi. Və günümüzdə də bu cür insanlar var və əgər səndə fitrətən bu yoxdusa Əgər sən məsəl üçün hər hansı bir naqisliklər varsa həyanda, sən onu düzəldə bilərsən. Bəzi insanlar özdənə bəhanə gətirir. Ağzına gələn eləyir. Sonra bir, mən beləyəm də, mənim beləyəm. Mənim bəradılışım belədir. Allah məni belə yaradıb. Nə gəldi danışıram, nə gəldi deyirəm. Üzr deyil. Sən üzr deyil. Qədəri şey eləyib, ehticajı qədər eləyib, qədəri üstünə yıxıb, cəbrəyələr kimi. Mən onsuz da belə belə də olmalıyam. Xeyr, elə şey yoxdur. Sən Allah Subhanahu həyalı olmağı buyurur. Peyğəmbər sallallahu əleyhi və səlləm gözəl əxlaq üzərə göndərilib, gözəl əxlağı tamamlanmaz olar göndərirəm. Sən də özünə oxşatmalısan. Oxşa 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 özündə o şeyi düzəltməlisən yəni. Sənə yəni bəhanə deyil bu. Bəhanə deyil. Yəni sən əgər nə isə bir naqislik görürsənsə özündə, bil ki sən onu Allahın izni ilə, Allahın müvəffəqiyyətinlə dəyişə bilərsən. Dua ilə, Allahdan yardım istə, səbəbləri tut. Allahu Əzə vəcəlinin əzəmətini düşün və s. İnsanda məsəl üçün həmin o həyanın formalaşandan sonra da tax insan ə, həyalı olmağa çalışdı və mənim bir hal qazandı. Ondan sonra deyir, insan nə edir? Allahın ona verdiyi nemətlər qarşılığında şükrünün naqisliyini başa düşür. Ürəyə, Allah buna nə qədər nimətlər verib, nə qədər digər insanlarda olmayan onda nemətlər var, əzəmətli, şükrü isə azdır. Başlayır nə edir? Yenə də Allahdan həyası bir az da artır. Və bununla bununla da bağlı nə edir? Onun şükrü də artır, itaatlərini artırır. Çünki az görür. Həyalı insan heç vaxt təkəbbürsən, həya ilə təkəbbürlük ziddidir. Təkəbbürlü insan həyasızdır. Amma həyal insan təkəbbürlük eləməsəcək bax. Allahın məxluqatına qarşı təkəbbürlük eləməsə, təkəbbür eləməyəndə nə edir? Təvazökarluq eləyir və öz əməlini az görür. Və nəticə nədir? Çox altmağa çalışır. Bir-birinin əksidir yəni. Yenidə əvvəldə də, yəni şeyxin buyurduğu kimi bilməliyik ki, qardaşda nədir? Həya imanın şöbələrindən bir şöbədir. Həya imanın şöbələrindən bir şöbədir. Qəlbi aiddir və çox mühümdür. Və çox mühümdür. Yəni imanın gör nə qədər şöbələri var. Amma ha, hə, baxmayaraq ki ən üstün şöbə deyil, ən üstünü la ilaha ilah, illallah deyənü şöbədir, düzdür? Ortalarda olsa da çox mühümdür. Çox mühümdür, çünki insanın bütün əzalarına nədir təsiri? Bu gördün? Peyğəmbər sallallahu əleyhi və səlləm həsrə nə deyir? Allahdan haqqı ilə həyəliyən. Biz deyirik Allahı həyəliyirik, amma gör peyğəmbər sallallahu əleyhi və səlləm nələri sadaladı? Başı, başı əhatə edən, daxili, daxili əhatə edən, ölümi xatırlamaq, axirəti xatırlamaq kim axirəti istəyirsə dünya zənnətindən uzaqdır görür bütün bütün dini əhatə elədi sənin bir möminin bu dünyada nəyə etməlidir nədən çəkinməlidir hər şeyə əhatə elədi biz isə həyanı bəzən nə edirik bax o görəsən səhabələr də e, başqa cür başa düşmüşdür peyğəmbər sallallahu alayhi və sellem deyir onu demirəm elə deyil hə, həya daha geniş mənanadır daha geniş mənası var. Bir çox şeylərin içərisinə daxildir. Yəni bir qısaca şəriətimizin bütün sahələri buraya daxildir. Əgər sən yəni həyal olarsansa, bir ilk öncə Allah'a qarşı həya və sonra da insanlara qarşı həya nədir? Bu inşallah insanın əməllərinin düzəlməsinə, kamilləşməsinə e, səbəb olur. Və sonra şeyx bu hədisdən çıxan faydalardan gətirir birincisənə. Deyir ki, keçmiş peyğəmbərlərdən əldə olunan üstün əxlaqlardandır. Bax heçən o keçmiş ta əvvəlki peyğəmbərlərdən peyğəmbərlikdən bu günə gələn üstün əxlaqlardandır. Və həmçinin burada peyğəmbər sallalləyhə və səlləm bu hədisindən çıxan faydalanan bir odur ki, həyanın fəzilətinə, həyanın tərifinə burada nə var? Təşviq, təşviq var. Yəni peyğəmbər sallalləyhə və səlləm gözəl həyanın üstün olmasına, onun fəzilətli olmasına təşviq eləyir bununla. Yəni biz də gözəl həyalı olaq deyir. Və həminin faydalarından biri həyanın itirilməsi, həmin o həyanı itirənin bütün şərlərə düşməsinə səbəbdir. Şər qapı açır. Yəni belə deyək də, həya sənin qapı, qarşında bir qapıdır. Həya getdisə qapı açılır və arxasında nə var? Şər var. Həya getdisə sən şərlərə düşürsən. Bax buna bir dənə dünyavi bir misal çəkim. Allah həmd olsun ki, bizi içki bəlasından qoruyub. İçki insandan həyanı aparır. Həmen o spirtli içki insandan nə edir? Həyanı aparır. Həya getdisə şər qapz açılır. Baxırsan ki vığı vurma bir kişi qalan vaxtı mənəm mənəm deyir amma 100 qram vuransa nə edir? Təmiz dəyişir. Nə gəldə eləyir? Dərəcəsi artdıqca, içkin dərəcəsi artdıqca o da o bu da nədir? Bu da dünyavi bir misaldır. Hamımızın gördüyü, müşahidə edib bir şeydir ki, hətta bəzi insanlar bunu dili ilə deyir. Dili ilə deyir ki, qardaş deyir. Utanır an qalan vaxt Sonradan video çəkilmiş videosuna baxır utanır. O şey içkini günahlandırır. İçmədə, içmə. Görsən haramdır. Allah Azərbaycanla Azə haram qoyduğu şeydə heç bir xeyir ola bilməz. Sən amam içkini içir, eee xamır nadir ağlı örtür. Ağlı örtür. Ağlı örtür, ağıl ağıl da həyə ilə uyğundur. Ağlı örtürsə həyanı da örtür. Həya gedir. Nə gəlir? Şər, fəsad, həyasızlıq, nə gəl də eləyir. Allah qorusun. Bu sadəcə bir misaldır, yəni. Yəni ki, eee Həyanın getməsi bax bu gün şəhərlərə hərəkət aparır, çıxarır. Və uca Allahdan dair bizlər istifadə edənsin. Buyurub bununla inşallah kifayətlənirik. Allah subhan və təala bizlərə istifadə edənsin. Allah subhan və təala bizləri özünü sevib razı qaldığı bütün xeyirlərə yönəltsin. Onların də çərçivəsində xüsusi olaraq həyalı olmağımıza, Rəbbimizə və Rəbbimizin məxluqatına qarşı həyalı olmağa bizləri müvəffəq elsin. Və subhanəkəllahumma Allah, və bihamdik və əşhedü an la ilaha illa ənt. أستغفرك وأتوب اليك